6 iyun gec 01:00-dan etibarən Bakı şəhər halqasının əhatə etdiyi prospekt və küçələrdə nəqliyyatın hərəkəti məhdudlaşacaq. Milliyyat xəbər verir ki, bu barədə Bakı şəhər halqası əməliyyat şirkəti Milli Mətbuat Katibi Turab Teymurov məlumat verib. O bildirib ki, hərəkət 14 iyun səhər saatlarından etibarən bərpa olunacaq. Nəqliyyatın hərəkət məhdudiyyəti 3 zonada tətbiq ediləcək. Birinci zona yarış halqasının əhatə etdiyi içəri şəhər ərazisi, ikinci azadlıq meydanı və onun yaxınlığında yerləşən digər küçələr, üçüncü zona isə BMT-nin 50-liyi küçəsinin keçdiyi ərazidir. Yarışın keçirildiyi müddətdə qeyd olunan ərazilərə nəqliyyatın giriş-çıxışı üçün yaşayış yerinə giriş icazəsi veriləcək. Bu zonalarda yaşayan və ya əmək fəaliyyəti ilə məşğul olan sürücülər icazəni tam ödənişsiz şəkildə, fişi müraciət etməklə əldə edə biləcəklər, deyə Turab Teymurov qeyd edib. Fişinin sözcüsü sürücülərə alternativ yollardan istifadə etmələrini tövsiyə edib. O deyib ki, vətəndaşlar yaşayış yerinə giriş icazəsi sənədinin paylanma məntəqələrinə yaxınlaşaraq haftanın bazar ertəsindən cümə gününə kimi saat 10:00-dan 17:00-adək əldə edə bilərlər. Bunun üçün vətəndaşlar zonalar üzrə aşağıdakı müvafiq idarələrə müraciət etməlidirlər. Zona 1 İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi 492-24-27 zona 2 manzil kommunal və istismar idarəsi No 4-dir. 498-88-06 zona 3 manzil kommunal və istismar idarəsi No 58-dir. 492-41-85 qeyd edək ki, yaşayış yerinə giriş icazəsinin paylanması 16 may tarixindən başlayıb və 12 iyuna dək davam edir. Hər il olduğu kimi, bu ildə 2022-ci il Formula 1 Azərbaycan Qran Prisi müddətində piyadaların hərəkətinə heç bir məhdudiyyət qoyulmayacaq. Belə ki, yarış həftəsi ərzində şəhər sakinlərinin maniyyəsiz hərəkətini təmin etmək üçün yarış halqası ərazisində yerləşən daimi yeraltı keçidlər gün boyu açıq olacaq. Piyadalar halqa ətrafında Azərbaycan prospekti ilə İstiqlaliyyət küçəsinin Xəqani və Rəşid Behbudov küçələrinin Azadlıq prospekti ilə Xəqani küçəsinin kəsişməsində müvəqqəti yerüstü keçidlərdən də istifadə edə biləcəklər. Rəşid Behbudov küçəsinin Neftçilər prospekti ilə kəsişməsində salınacaq keçid isə daimi olaraq quraşdırılıb.